Uzaq Şərqdən də xəbərimiz var. Belə ki, Koreya yarımadasında gərginlik davam edir. Cənubi Koreya ərazisinə şarlarla tullantı göndərən Pxenyan bu dəfə Seula ənənəvi raket buraxılışları ilə güc nümayiş etdirib. Şimali Koreya Yapon dənizi istiqamətində ona yaxın mənzilli ballistik raket buraxıb. Bu barədə Renhab agentliyi Cənubi Koreya Birləşmiş Qərargah rəisləri komitəsinə istinadən məlumat yayıb. Qeyd olunur ki, Pxenyanın Sunan rayonundan atılmış raketlər təxminən 350 km məsafə qət edərək Yapon dənizinə düşüb. Raket buraxışlarını qınayan Cənubi Koreya hərbi rəhbərliyi bunun yarımada üçün təhlükə törədən təxribat adlandırıb və bu addıma sərt cavab verəcəklərini bəyan edib.